Sən hanı bərgəşdən bütünün benim cümlə? Berin qovma, nə edəm sonuçta müqavimət edərin? Nə ciddi? Cünub, dərya. Şuna berin, mən bət qoşma göbəyə gərdəm. Kəyə pərvazı? Şu hafı dediğim. Nə ciddi berin? Dəlimin tənmiş araş bərə. Nə rast gəldəm tənmişədəm. Salam baba. Ne hemen ki topuna mı sen tutmuşsun vardı? Ha ders mi falan falan benim şeymiş. Fransa bir deli ne adam bu tarzda bu tarzda başın. Artık bu atifi yani. Ben ona fotoğrafı bilmiyorum. Vakan etağı da elbi dönem. Boşuna noktayım ki azar açtıram dönem. Tardit darım bu nesadır aftan.